Göygöl rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler redlokatorundan 250 kilometrlik radiusda izlənilən atmosfer proseslərinə əsasən 24 may saat 14:30 radələrində Respublikanın qərb ərazilərində tam buludlu, bəzi yerlərdə isə arabir yağıntılı hava şəraiti qeydə alınır. Ayrı-ayrı yerlərdə yağıntıların arabir intensivləşməsi müşahidə olunur. Radar məlumatlarına əsasən qərb ərazilərində mülayim şimal-qərb küləyi izlənilir. Radarın proqnostik məhsullarına əsasən, yaxın 2 saat ərzində Respublikanın qərb ərazilərində qeyri-sabit yağıntılı hava şəraiti gözlənilir, bəzi yerlərdə arabir yağıntıların intensivləşəcəyi, şimşək çaxacağı, dolu düşəcəyi, çaylarda sululuğun artacağı proqnozlaşdırılır.